Məlahət xanın İbrahim qızının təklifini mən bir diqqətsiz buraxa bilmərəm. 2021-ci ilin yayında, iyun ayında bu məsələ müzakirə olunanda biz onda da dəyişikliklər etdik. Məlahət xanın bu xarakteri biz təklif irəli sürmüşdük. Söhbət nədən gedir? Cahil mollaların Azərbaycan cəmiyyətinə vurduğu ziyandan və təklif olunur ki, bu qanunda dəyişiklik etmək yolu ilə bunun qanunisi alınsın. Bəli, cəmiyyətin hər kəsi narahat edən bir problem qoyursunuz. Burada bizim təcrübəli və savadlı hüquqşünaslar var. Yer üzündə varmı bir elə ölkə, orada cəhalətə qarşı qanun qəbul olunur və cəhalətin kökü kəsilir. Nədir cəhalət? Dini, milli, mənəvi əxlaqımıza qarşı bir zərbə, cəmiyyətin kürəyinə sancılmış bir qılınc, özümüz o cəmiyyətə ona əlindən tutub yol açırıq. Soruşarsınız necə? Məsələn, elə o təkliflə bağlı, o cahil mollanı o mərasimə təyinatla gəlməyib, hansısa dini qurum ezam eləməyib, onu biz özümüz çağırırıq. Biz də bugün cəmiyyətdə gördüyümüz necə deyirlər, negativləri, çatmamazlıqları deməliyik. Və bu bizim borcumuzdur, bizim vəzifə borcumuzdur. Və heç kəs də sizə səlahiyyət verməyib ki, burada yetənə bir daş atasız, yetməyənə də ki, başqa bir güllə atasız. Çox təşəkkür edirəm, amma ki, bir il bundan qabaq mənim səsləndirdiyim fikirləri burada dediniz, yadınızda saxlayıbsınız, mən bunu çox önəmsəyirəm və altını qırmızı xəttlə də çəkirəm və biləsiniz ki, mən burada dünən gəlməmişəm. Mənim, necə deyirlər, bizim xalqımızın əvəz olunmaz lideri mənə 5 dəfə etimad göstərib. Siz burada bizim borcumuzdur, bir daha deyirəm. Və insanlar da bu mollanı neynəsin, olanı dəvət edir də. Siz elə deyirsiniz ki, danışdınız ki, o birisi cəmatı, xalqı da təqdirirsiniz ki, kim belə mollaları dəvət edir, deməli, onun özü də cahildir. Bu sizə yaraşmaz, nə də sizin vəzifənizə yaraşmaz. Mən çox şey bilirəm, çox şey də danışardım, amma öz tərbiyəmə, əxlaqıma və 64 yaşım var, hər kəs də məni çox gözəl danışır. Məni siz nümunə çəkməməlisiniz. Axırıncı dəfə sizə bildirirəm.